Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin martın 16-sına təyin etdiyi mitinglə bağlı müraciətinə cavab verib. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin martın 16-sına təyin etdiyi mitinglə bağlı müraciətinə cavab verib. Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və Qarabağ Komitəsinin Yasamal rayonu İdman Sağlamlıq Kompleksinin stadionunda miting keçirməsinə razılıq verilməyib. Bununla bağlı təşkilatçılara məlumat verilib. Qeyd edək ki, Qarabağ Komitəsi martın 16-sında miting keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdi. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində tərəf.info saytının baş redaktoru Nurəddin İsmayılovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Məhkəmədə Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı ifadə verib. Qarabağ müharibəsinin iştirakçısı Bozqurt batalyonunun komandiri və tərəf info saytının baş redaktoru Nurəddin İsmayılovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə şahid qismində dindirilən Azərbaycan Yazıçılar İttifaqının üzvü Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı istintaqda hər şeyi danışdığını deyib. Stat. İstintaqa verdiyim ifadəmi təsdiq edirəm. Əgər başqa sualınız varsa, onu da cavablandıra bilərəm. Vəkil Elçin Sadıqı fəsadətlə çıxış edərək cinayət işində qeyd edilən yazılara lingvistik politoloji rəy vermiş Azərbaycan Milli Elmlər Akademiyasının İnsan Haqları Departamentinin rəhbəri Bəxtiyar Əliyevin məhkəmədə şahid qismində dindirilməsini istəyib. Fəsadət növbəti prosesdə müzakirə ediləcək. Proses martın 18-də davam etdiriləcək. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində realiq.info saytının redaktoru İkram Rəhimovun da məhkəmə prosesi olub. Martın 13-də Bakı Ağır Cinayətlər Məhkəməsində hədə qorxu ilə tələb etmədə təqsirləndirilən realiq.info saytının redaktoru İkram Rəhimovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası davam etdirilib. Vəkil Elçin Sadıqov dünən martın 12-sində keçirilən iclasda müdafiə etdiyi şəxs barəsində seçilmiş həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsi və cinayət işinə xitam verilməsi ilə bağlı vəsadət qaldırmışdı. Hakim isə vəsadətin yazılı şəkildə təqdim edilməsini istəmişdi. Bugün martın 13-də təqdim olunan həmin vəsadət təmin edilməyib. Məhkəmə prosesi martın 27-sinə qədər təxirə salınıb. Danışıqlarda hər müsbət proses təmas xəttində sabitliyi möhkəmləndirəcək bu sözləri ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçak Yerevanda keçirdiyi mətbuat konfransında deyib. Ermənistanın baş naziri və Azərbaycan prezidentinin son görüşləri çox vacibdir. Onların əhəmiyyətini kiçiltmək olmaz. Bu barədə ATƏT-in hazırki sədri Miroslav Layçak çərşənbə günü Yerevanda mətbuat konfransında bildirib. Stat: Mən Qarabağ münaqişəsinin dinc yolla nizamlanmasına sadiqliyi bəyan etmək üçün buradayam. Zənnimcə əhalini sülhə hazırlamaq lazımdır. Bu mənada əminəm ki, Ermənistan baş nazirinin və Azərbaycan prezidentinin bir neçə görüşünün əhəmiyyətini dəyərləndirməmək olmaz. Başa düşürük ki, münaqişə nizamlanmayıb, ancaq əminəm ki, addım ba addım yanaşma məsələnin həllinə gətirib çıxaracaq. Danışıqlarda hər müsbət proses təmas xəttində sabitliyi möhkəmləndirəcək, deyə Miroslav Layçak əlavə edib. Öz növbəsində Ermənistan Xarici İşlər Naziri Zoqram Natsakanyan qeyd edib ki, nizamlanma prosesində müsbət dinamika nəzərə çarpır. Onun sözlərinə görə, Ermənistan ATƏT-in Minsk qrupu həmsədrləri formatına tamamilə inanır. İki ölkə liderinin görüşünün vaxtı barədə sualın cavabında nazir səbirli olmağı çağırıb. Bu istiqamətdə işin etdiyini bildirib. ATƏT-in fəaliyyətdə olan sədri mətbuat konfransında onu da bildirib ki, Ermənistan Qarabağ üzrə danışıqların formatını dəyişdirə bilməz. Yerevanda səfərdə olan ATƏT sədri Miroslav Layçak təsdiq edib ki, Ermənistan Qarabağ nizamlanması üzrə danışıqların formatını öz başına dəyişdirə bilməz. Stat: Ermənistan hökuməti formatları müəyyən etməlidir, amma danışıqlar formatının istənilən dəyişdirilməsi mümkünlüyü bütün tərəflər üçün məqbul olmalıdır. Əminəm ki, Ermənistan hökumətinin danışıqları mövcud formatda davam etdirilməsi ilə bağlı doğru qərarı var, deyə Layçak çərşənbə günü Yerevanda Ermənistan Xarici İşlər Naziri başçısı ilə birgə mətbuat konfransında bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vergi məcəlləsində edilən dəyişiklikləri şərh edərkən bildirib ki, Azərbaycanda 10 min manat pensiya alan şəxslər var. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vergi məcəlləsində edilən dəyişikliklərin həyatın yığım sığortasının gəlirliyinə necə təsir etməsini şərh edib. Babayev qeyd edib ki, insanlar bəzən sosial sığortaya vergi kimi yanaşırlar. Stat: Sosial sığorta vergi deyil, vergi vətəndaşın dövlətə əvəzsiz ödədiyi vəsaitdir. Sosial sığorta vətəndaşa pensiya dövründə geri qaytarılacaq vəsaitdir və o bir neçə dəfə qalxaraq vətəndaşa qayıdır.
Çünki illər boyu indeksasiya olunur və ödəmə dövrü 25-30 il olduğu halda vətəndaşın geri alma dövrü 12 ildir. Ona görə də sosial sığorta hər bir vətəndaşın özünə lazımdır. Bugün 3-5-10 min manat pensiya alan vətəndaşlarımız var. Mövzunu davam etdirək. Şəhər sakinləri arasında sorğu keçirdik. Soruşduq ki, təqaüd və maaşlarınız sizi qane edirmi? Aldığınız maaş və ya pensiya sizi qane edirmi? Artıma qədər 246 manat pensiya alırdım. İndi bu son artımla 252 manat aldım. Bir müəllim kimi, ailə başçısı kimi, bilirsiniz də, xeyir var, şər var, heç birindən də qalmaq olmur. O 250 manat, əgər dərindən götürsən, bir kostyum eləyir də hesabdan. Bu hesabdan xeyirdən, şərdən də qalmaq olmur. Zənnimcə belə hesab edirəm ki, 250 manat qane eləmir. Mən işləmirəm, ancaq həyat yoldaşım, Allah canını sağ eləsin, mənə maaş verir və məni qane eləyir. Düzgün dərəcədə miqdarı bəli təyin olunub, yaxşıdır. İndi bizdə, bizim dövlətimizdə belədir ki, yaşam tərzinə görə deyirlər ki, başqa dövlətdə məsəl üçün 700 dollar, 500 dollar alır. Amma bizim dövlətimizdə, bizim yaşam tərzimizə görə bəli, pensiyalar qane edicidir. Pensiya yaşları yox, pensiya yaşları biraz qane edici deyil də. Bax, indi 64 yaş qoyublar. 64 yaşda paşta Azərbaycanda da orta hesablamalara görə 70 yaş yaşayır işlər. Həcə paşta orada 6 il pensiya ala bilər ən yaxşı halda. İndi olur, uzun ömürlər olur. Ancaq mənim zənnimcə onu biraz aşağı eləsələr yaxşıdır. Miqdarından da çox aşağıdır. İşləyən adamlar, bizdə bədraqçılıq oradadır ki, işləyən adamlar maaşınla dolana bilir, maaşınla. Müəllim məsələn 250 manatla dolanamır. Alim 300 manatla dolana bilmir. Heç olmazsa işləyənlərin maaşı yüksək olsa, indi pensiyaya çıxanda yəni bir tərini pensiyaya nə qədər yaşamaq olur. Ümumiyyətlə, belə ölkədə belə köklü islahatlar olmalıdır. Düz başımızı aşağı salıb, belə müsəlmançılığa salırıq. Hə, belə bir sakit xalqıq da, biz haqqımızı tələb eləyə bilmirik. Ancaq da həm əməklilər azdır, həm pensiyalar azdır. Var bir kateqoriya işçilər üçün, məsələ, hüquq mühafizə orqanları, dövlət qulusu, bunlar üçün pensiya yaxşıdır. Bizdə şəxsən yaxşıdır. Bu elə bir, necə deyərlər, sürçək məsələdir ki, heç vaxtı heç kim deyə bilməz ki, mənim aldığım məni qane eləyir. O cümlədən elə pensiyalarda. Ona görə də insanın quruluşu elədir ki, həmişə nə qədər çoxsa o qədər yaxşıdır. Amma bir müqayisə məsələsi var da, məsələn, başqa ölkələrlə, başqa yerlərlə belə müqayisə eləyəndə bizimkilər onlardan aşağıdır. Və bu baxımdan bizi qane eləmir o qədər. Mən pensiya alıram, özdəki çoxdan alıram, mən də imtiyazla alıram. Çünki mən kimyaçıyam, burada işlədiyimdən ona görə elə alıram. Amma ümumiyyətlə, kişilərə, eyni zamanda qadınlara pensiya yaşı o qədər də münasib təyin olunmuyor. Mən deməzdim, təqaüdləri müəyyən mərhələlərdə artım olur, prezidentimizin sərəncaminə əsasən artımlar olur. Amma təqaüdlərin artımı sözü öz təsdiqini tapmadan bazarlarda ildırım sürəti ilə qiymətlər artır. Ərzaq mağazalarında ərzaqların qiyməti yəni ən yüksək səviyyə qalxır. Yəni bəzən belə sözlər, səslənişlər də olur ki, yəni Avropada, hətta Avropa ölkələrindən bəzilərindən belə Azərbaycanda müəyyən şeylərin qiyməti nisbətən baha çıxır. Və bu baxımdan istəyərdim ki, bu tənzimləmə olsun. Yəni qiymətlər mütəmadi olaraq tənzimləmə sistemindən keçməlidir. Bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.